خالد فلا ينصر نعماءه الآحد فلا يؤدي هكه المجتهد الذي لا يدركه بعد الهمام فلا يناره غوص الفتان ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. بسم الله الرحمن الرحيم. اللهم ارحم لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة، وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا، حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا. السلام عليكم ورحمة الله وبركاته. Allah'ın əzəmətli nurunun mübarək təvəllüdü və mövludu münasibəti ilə başqa İmam-ı Zaman Əcəlallah Ta'ala öləcək bu şərif olmaqla bütün Həzrəti Zəhra balalarına təbrik deyirik və saniyən bütün şiələrə bu gözəl gün münasibəti ilə mübarəkbadlıq eləyirik. Həmçinin bu gecə Azərbaycan xalqının qan yaddaşı olan böyük faciəvi günün gecəsidir, Xocalı müsibətinin qətliamının gecəsidir. Allah canlar yəni. Ki illət öz qanlı yaddaşın həm dini olsun, istər qeyri dini gərək unutmasın, yaddan çıxartmasın. Unutulduqca zülümlər və müsibətlər daha da artar, əsbikarlıqlar daha da çoxalar. Allah orada rəhmətə gedənlərə, dünyasını dəyişənlərə, həlak olanlara rəhmət eləsin. Allah yəmin. Onlara şad eləsin. Allah yəmin. Onlarına sələvat edirəm. Allahumma salli ala Muhammad və ali Muhammad. Ad, diqqət buyuruz. Ad, adlanmışın özüdür. Ad, adlanmışın əlamətidir. Bir şeyin ki, hər bir şeyin ki, adı var, bu ad həmən o şeyin özüdür, bəlkə onun əlamətidir. Əgər adlanmış həmən o ad, diqqət edin, Məkkədə daxil olmaqdan üçün bu müqəddiməyə baxız. Əgər ad adlanmış şeyin özü olsa, onda heç bir dilə ehtiyac yoxdur. Bütün dillərdə hər bir söz, yəni məna başa düşülər. Məsələn, misal çəkirəm. Tutalım çörək. Çörək sözü, çörəyin özüdür. Diqqət buyurursunuz. Kitab sözü, kitabın özüdür. Bəlkə çörək sözü, çörəyin nə olduğunu başa salan bir ifadə vasitəsidir. Kitab sözü də kitabın nə olduğunu başa salmaqdan ötürü işlənilən bir ifadə vasitəsidir. Əgər çörək sözü çörəyin özü olsaydı, onda heç bir dil, hər hansı dildə çörək üçün başa düşərdin, başa düşərdin, düzdür. Məsələn, ələvə desən çörək başa düşərdin, əgər çörək sözü çörəyin özü olsaydı. Rusa desəydim çörək, elə başa düşəcəkdi ki, söhbət nədən gedir. Məcbursan, hər kəsin öz dilində deyəsən, xubusun deyəsən, nun deyəsən, xilev deyəsən və s. Amma çörəyin birdən özün göstərsin, istər ingilisə göstər, istər rusa göstər, istər ərəbə göstər, biləcək nədir? Ki, söhbət nədən gedir? Məsələn, birinin adı Əlidirsə, həmin Əli sözü o şəxsin özüdür. Həmin Əli sözü, o ad onun özüdür, şəxsin özüdür. Sadəcə o ad onun kim olduğunu təyin edən bir əlamətdir. Bir əlamətdir ki, Əli deyiləndə bilirsən söhbət kimdən gedir. Əli gəlmişdir bizlər, qay başa düşmür ki, məsələn, Məhəmməd gəlmişdir. Bəs ad, diqqət edin, xanımlar, siz də diqqət edin, sizə də lazım bir məqlərdir. Ay xanımlar, bir salavat gün Peyğəmbər adına. Allahumma salli ala Muhammad və ali Muhammad. Bəs ad, ad, adlanmışın özüdür. Ad, şəxsin şəxsiyyəti.
cinsiyetini, növünü, cinsini veya eşyadırsa necəliyini, nəyliyini çatdıran bir ifadə vasitəsidir. İndi baxız, ağ dedi ki, xidmət edir mənaya. İndi düşüncələri heyrətdə qoyan, ağılları heyran edən məsələ budur ki, Xanım Fatimə-i Zəhra sallallahu əleyhanın kimliyini bildirən əlamət, yəni ad harda qərar tutur. İmam Sadiq əleyhissalatu vesselam buyurur ki, Li Fatimətə tis'atu əsma'in indallah. Fatimə-i Zəhra üçün Allah yanında 9 ad var. Gələ deyirəm ha, ad şəxsin özü deyil ha. Bu xanımın adı əgər Allah yanındadırsa hələ, ki onun kimliyini tanımaqdan ötürü bir əlamətdir onun adı. Onun adı əgər Allah yanındadırsa, gör özü hardadır ki, indi beyin idrak qüvvəsi necə itirməsin bu sözdən sonra? Xanım Fatimə-i Zəhra sallallahu əleyhanın Zəhra adlanması barədə 3 rəvayət var. Diqqət buyursanız, mətləb gözəl mətləbdir. Sözü ki, inşallah aldız. Adı hələ Allah yanında olan bir xanımdır bu adı. Ki, ad onun özü deyir, onun kimliyindən xəbər verən bir əlamətdir. İmam Sadiq əleyhissalatu vesselam, hədislər İmam Sadiq əleyhissalamdandır ki, hər üç rəvayəti Şeyh Səduq Quddisə Sırrın nəql edir İmam Sadiq əleyhissalatu vesselamdan. Rəvayətin bəhs elədiyi incə nöqtələr var burada. Bu rəvayətə gələk diqqət buyurasınız. Bir adın mənası üçün müxtəlif sözlər işlədir İmam Sadiq əleyhissalatu vesselam. Oxuyacağım birinci hədis Xanım Zəhranın dünyadakı təcəllasına aiddir. Bu üç dənə hədis ki var, hədisin biri dünya, adının dünyadakı mənasına, bir mənası cənnətdəki mənasına, biri də Allah yanında olan təcəllasına aid olan bu hədis. Həddəsənə Muhammed ibn İbrahim ibn İshaq rəziyallahu anh qalə həddəsənə Əbdülaziz ibn Yahya əl-Cüludin qalə həddəsənə Muhammed ibn Zəkəriyyə əl-Zuhəri əl-Cəbir ibn Əmarə ən əbiyyə qalə səəddu əbə Əbdillah ən Fatimə limə sümmiyyəti Zəhra. İmam Sadiq əleyhissalatu vesselama sual verdi ki, xana Fatimə-i Zəhra salamullahi əleyhə niyə Zəhra adlanır? Niyə ona Zəhra deyilir? Fəqalə İmam buyurdu. لِأَنَّهَا كَانَتْ اِذَا قَامَتْ فِي مِهْرَابِهَا زَهَرَ نُورُهَا لِأَهْلِ السَّمَاءِ كَمَا تَزْهَرُ نُورُ الْكَوَاكِبِ لِأَهْلِ الْأَرْضِ. İmam buyurdu ki, Fatime-i Zehra ona göre Zehra adlanır ki, Medine'de mihrabında namaz kılanda, namaza başlayanda, mihrabda diyanıp namaza başlayanda, bir nur zahir olurdu ondan, hemen nur kalkırdı göğe, sema ehlin ışıklandırırdı. Tesevvürünüze getirin, Medine'den, mihrabdan bir nur kalkır, bir nur kalkır, ulduz kimi, necədir ulduz yeri ışıklandıran, o cümlə hemen nur, erşi, kursini ışıklandırır. Bu Hz. Zəhra sallallahu aleyhi han adının yer üzündeki adını. İkinci rəvayət Hz. Zəhra sallallahu aleyhi ve sellem cənnətdəki təcəllasına aid. Cənnətdəki təcəllası. Əl-Həsən ibn-i Yezid qalı qutulu Əbi Əbdillah aleyhi sallam. Sahabə dedi İmam Sadiq əleyhissalatu vesselam ki, Limə sumiyyət Fatimə əz-Zəhra. Niyə Fatimə-i Zəhra Zəhra adlanıb? Qalı, Liənnə ləha fil cənnəti qubbətən. Çünki onun cənnətdə bir qubbəsi var, qəsri deyim, sarayı deyim, qubbə. Ki, çox böyük şey. Min yaqutətin həmra. Həmən o saray, həmən qubbə qırmızı yaqutdan ibarətdir. İrtifa'uha fil həvai məsirətü sənətin. Onun eni, bir illik qət ediləcək yolun uzunluğu qədərdir, o qədər böyükdür. Yəni, bu başından, o başından getmək üçün bir il baxı olunmaqda, sərf olunmalıdır. Bu qədər böyükdür. Muəlləqətun bi qudrəti cəhbar. Allahın qudrəti ilə havada asılı vəziyyətlədir. La əlaqətə ləha min fəlqiha. Yuxarıdan etsinə ilə bir əlaqəsi yoxdur, bağlı yoxdur. Fətumsikəha tutunacağı yoxdur. Yuxarıdan nə iləsə tutulmuyor. Və la diamətə ləha sütunu da yoxdur, min təhdini aşağıdan. Yəni havadadır.
فتلزمها لها مئة ألف باب. همان او قبلي من قب سلاسي وعلى كل باب ألف من ملائكة وهر بر قبضا من ملك باس. يراها أهل الجنة كما يرى أحدكم الكوكب الدري الظاهر. الدري الظاهر دير onu hemen orada cennet ehli onu görecekler, müşahede edecekler. Nece ki siz yerde yarık ulduzları müşahede ediyorsunuz, öyle görecekler. Fi ufuk-i sema fe yekuluna hazihi zahra li Fatime. Diyecekler ki bu hemen o zahradır, Fatime'ye ait. Buna göre Fatime zahradır. Tesebbüze getirip bir yani cennet ehli ile Hazreti Fatime-i Zahra sallallahu aleyhi arasındaki mesafe yer ehlinin ulduzlarla arasında olduğu mesafe giderdir. Zemek de bu. Üçüncü hadis. Hazreti Zahra sallallahu aleyhi Allah yanındaki tecellası var edilir. Bu kovlar, tufak sözler var. Dirayete gerek dikkat edilsin. Bu hadis okumamıştan da bak. Ali Aleyhisselatü Vesselam'ın meleğler hakkında olan hadisini diyeyim. Sonra bu hadisi okuyayım. Ali Aleyhisselatü Vesselam gün meleğler hakkında diyeyim. Ne diyeyim? Bir min melaiketin meleğlerden bir destesi var, bir ismi var. Bazıları Allah'a diyor. Eskentahun ala semavatik. Sen doları göylerde meskunlaştırmışsan ve refahtahun en erzik. Yerden olar kaldırmışsan göylere. Hum a'lemu halbik bik. Onlar sana yakın olan en a'lem, en ağırlı, en elimli mehluklardırlar. O melekler. Sana en yakın olan elimli meleklerdirler onlar. Bu melekler hakkında tesadüfü bildik. İndi Ali Aleyhisselatü Vesselam'ın hadisinden sonra Hanım Fatime-i Zahra sallallahu aleyhanın Zahra adının Allah yanındaki tecellasına bak. En Cabir, en Ebi Abdillah. Cabir'den ne kılınır? O da ki İmam Sadık Aleyhisselatü Vesselam'dan revayet edir. Kâle kurtu lime summiyet Fatimetu el-Zahra. Dedim niye Fatime Zahra adlanır? Fekâle li ennallâhe azze ve cel khalaqahâ min nûri azemeti. La ilahe illallah. Buyurdu ki İmam Sadık Aleyhisselatü Vesselam ona göre ki Allah Tebâreke ve Teâlâ onu öz əzəmətli nurundan yaradır. Öz əzəmətli nurundan, Allah'ın əzəmətli nurundan yaradır Allah Tebâreke ve Teâlâ. Fəlamma əşrət, elə ki vücuda gəlir, elə ki doğdu, yəni aşkar oldu, elə ki zahirə çıxdı Fatime-i Zəhranın nurunu yaradandan, elə ki Fatime-i Zəhranın nurunu yaraddı, əzəmət-i səmavati vələrs. Göylər və yerlər hamısı işıqlandı nura qovuşdu. Saçmağa başladı. Bir nur ilə, onun nuru ilə. Və əşiyyət əbsarəl mələikə. Mələklərin gözləri yumuldu. Və xərrətil mələikətü lillahi sacidin. Həmən o mələklərdən söhbək edir Aleyhisselam məsələdə. Buyurur, mələklər üzü üstə yerə düşdülər, səcdəyə qapıldılar. Həmən o nurun nəticəsində. Səcdəyə qapıldılar. Və qalu ilahəna və seyyidəna ma hazən nur. Dedilər ilahi, ay bizim Allahımız, ay bizim seyyidimiz. Bu nə nurdu? Fə avhəllah iləyhim haza nurun min nuri. Allah təbarəkə və teala buyurdu. Bu mənim nurlarımdan bir nurdur. Və əskəntuhu fi səmai. Onu öz səmanda qərarlaşdırdım. Və xələqtuhu min əzəməti. Onu öz əzəmətimdən yaratmışam. Uxuricuhu min sülbi nəbiyyin. Onu peyğəmbərlərdən birinin sülbündən xaric edəcəyəm. Ufəzziluhu ələ cəmi'in ənbiya. Onu bütün peyğəmbərlərdən, həmən o peyğəmbəri, bütün peyğəmbərlərdən üstün edəcəyəm. Və uxuricu min zalikən nur əimmədən. O nurdan imamlar çıxardacəyəm. Yəqumunə bi əmri. Mənim əmrimi qaldıracaqlar, əmrimi ayaq saxlayacaqlar. Yəhdûnə ilə həqqi, mənə tərəf, mənim haqqına tərəf insanları hidayət edəcəklər. Və əcəruhum xuləfai fi ərzin və onları yer üzündə öz xəlifələrim qərar verəcəyək bə'də inqizab-i vəhyi, vəhyi kəsiləndən sonra. Bunun nurundan imamlar xaric edir. Bu hədisdəki məktəblərimiz nədir? Əvvəl Əli Aleyhissalatu Vesselamın vəsf elədiyi mələklər haqqında Allah buyurur ki, xərrətil mələkətü lillahi sacidir.
Bunlar düşəcəklər, hanım Fatimizə, hanım nuru görəndə düşürlər, səcdəyə qalırlar. Hər kəsi divani deyən söz babudur. Xudavəndə mütəal buyurur, xələq tuğu min əzəməti. Onu mən öz əzəmətimdən yaratmışam. Allahın əzəməti dərdindən bir şey buyurur. Allahın əzəməti nəhətdə olan bir məsələdir. Allah buyurur, mən onu öz əzəmətimdən yaratmışam. Sonda elə bir dənə cümlə işlədir, möhtərəmlə, qulaq asırsınız. Sonda elə bir dənə cümlə işlədir ki, başa düşürsən ki, bu xanım Allahın xüsusi əzəmətindən yaranır. Nə sözdür? Və uxrucu min zalikən nur əimmətən. Onun nurundan imamlar xaric edəcəyəm. Bilirsən nə deməkdir bu? Bilirsən nə deməkdir bu? Yəni İmam Həsənin, İmam Hüseynin, İmam Zəllafın, İmam Muhammed Bağdın, İmam Sadıqın, İmam Hüseyin Kazımın, İmam Rızanın, İmam Cavadın, İmam Hadirin, İmam Həsən Əskərinin, İmam Zəlanın hamısının bir yerdə nuru tək Fatimə-i Zəhranın nurundan. Salavat zikr elə. Allahumma salli ala Muhammed və ali Muhammed. İmam ki dərk olunmaz, la yunadihi əhəd, heç kim ona çata bilməz. Bütün fəzillər ona aiddir, əvəzləyicisi yoxdur, dərk eləmək qeyri mümkündür. Onların hamısının, 11-inin hamısının var olduğu hər şey tək Fatimə-i Zəhranın nurundandır. Tək Fatimə. Hamısının bir yerdəsi bir dənə xanım Fatimə-i Zəhranın nurundandır. Mənası budur ya, bu qədər zəmətdir. Övlad nütfədən dünyaya gəlir. Düzdür? Nütfə nədən formalaşır? İnsanın yediyi şeylərdən. Övlad nütfədən əmələ gələr, nütfə də formalaşır insanın yediyi şeylərdən. Mömin gələk, yediklərini diqqət eləsin, kamidən, paç bir dənə şah dünyaya gəlsin. Mömin haram yesə, mömin yediklə diqqət eləməsə, üzr istəyirəm, bağışlayın, on zəti yesə, araq etsə, digər şeylər yesə və o təmizlənməsə insanın sülbünə təsiri var. Ayətullah Fəzlullah Nuri rəhmətullahi əleyh görürlər, üzü asıq gəzir həmişə, deyirlər ki, sən kefsizsən, sən qəmli gəzirsən, elə, heç səni gülən görmürük, heç səni şad görmürük. Niyə belə? Deyir, oğlum ki, dünyaya gəldi mənim oğlum. Apardım, uşağı qoydum, süd anasını yandım. 2 il süd verdi. 2 il qutarandan sonra getdim, uşağı süddən artım, gətirdim. Sonra bildim ki, uşağı süd verən ana nasibiymiş. Əl besoyan, əhli düşməniymiş, nasibiymiş. Dayı, mən necə gəmli olmayayım, necə dəhli olmayayım? Bu uşaqdan bir şey çıxmaz. Bu Allah düşməni olacaq, bu imam düşməni olacaq. Bunun əti, sümüyü, qanı, bu nasibinin südündən formalaşır. 1940 neçənci illərdə Məşruq İqlabından sonra Fəzlullah Nurini Təbrizin meydanında asanda oğlu əl çalırdı. Allah lənət eləsin. Oğlu əl çalırdı. Nütfədən formalaşır. Nütfə formalaşır. Nədən? İnsanın yediklərindən. Gərək yediklərinə diqqət eləsin ki, özü də həmçinin ondan sonra gələn övladda da bunun təsiri olacaq. Təsir çıxacaq bunda. İndi Peyğəmbər yediklərinə necə diqqət eləməlidir ki, onun xanı Fatimə kimi bir dənə qız olsun. Qovğa var bunda, Allahın qızı. Xanı Fatimə kimi bir övlad dünyaya gəlməsindən ötürü, Peyğəmbər nəyi məlidir? Ki, nütfə ondan formalaşsın, Həzrəti Fatimə-i Zəhra sallallahu əleyhə dünyaya gəlsin. Peyğəmbər özü buyurur, inni ləstu kə əhədikum. Mən sizin kimi deyirəm, ha? İnni əbitu indallah. Mən Allah yanında gecəliyirəm. Yutəibuni və yuskini. Allah məni gidizdirir, Allah məni içizdirir. La ilahə illallah. Bu Peyğəmbərin gidiyi Allah yanındadır. Nə gidizdirir? Allah özü bilir. Nə içizdirir ona? Allah özü bilir. Allah yedizdirir, Allah yedizdirir. İndi Peyğəmbərin yediyi şeylər ki, Allah yanındadır. Fatimənin nütfəsi. O şeydən ki, Həzrəti Fatimə-i Zəhra dünyaya gələcək ki, ondan nütfə əmələ gəlməlidir. Həmən o yediyi şeylər, həmən o Peyğəmbər Əkrəmin Allah yanında yediyi şeylərdən əmələ gəlib görəsən, ya yox. Baxız, diqqət edəsi fikir ziyarımadır. Peyğəmbərdir, mən Allah yanında yiyib içirəm.
Dediğin nütfədə diqqətli olmalıdır insan ki, övrət ondan dünyaya gəlir. İndi xanım Fatimə Zəhra sallallahu əleyhanın nütfəsi əmələ gəlməsindən ötürü Peyğəmbərin Allah yanında yediklərindən əmələ gəlir nütfəsi Fatimə Zəhranın, ya yox? Yox. Allah yanında yediklərindən əmələ gəlmir. Nədən əmələ gəlir? Tuba ağacından. Tuba ağacının meyvəsindən əmələ gəlir Həzrət Fatimə Zəhranın nütfəsi. Bu tuba ağacının meyvəsi Peyğəmbərin Allah yanında yediklərindən üstündür bəyə. Baxaq hədisədə. Baxaq hədisə, üstdən bir hədis var mı bu arada? Bunu oxumamışdan da, bax, o bir neçəsini deyim. Allah təbarə ki, və təala deyil, özüm əkmişəm onu. Bir dənə mələyi qoymamışam onu əkilməsində mənə kömək eləsin. Özüm əkmişəm ağacı, tuba, tuba ağacı. Səlsəbil, zəncəbil, təsnim bulaqlarından suvarmışam. Süddən ağ, baldan şirin dedir olar. Heç bir mələyi qoymamışam. Dərinliyin qərar vermişəm Rizvanın dibində. Cənnətin ən bahalı yeri Rizvan, buyurur kökün qərar vermişəm onun dibində. Kölgəsini salmışam bütün cənnətə, birdən cənnətə gediləsi yol 500 illik olsa uzaqdan görsənir onu budaqlar. Kökü Peyğəmbərin evində, budaqları bütün möminlərin evindədir, Tuba ağacı. Bu hədisə baxaq. Ən Əbdillah ibn Süleyman və qanı qariyən bir kutubi qərətü bil İncil qalə İsa yarəb və matuba İncildə dil oxudum, gördüm İsa Allahdan soruşur əleyhissalam İlahi, tuba nədir? Qalə şəcərətun fil cənnəti Allah buyurdu ki, cənnətdə bir ağızdır Ənə qərəz duha mən əkmişəm onu, özüm əkmişəm Tuzillur cinanə Bütün cənnətə kökə salır Əsluha min rizvan Kökü rizvandadır. Ma'uha min təslim. Suyu təslimdəndir. Bərduhu bərdur kafur. Sərinliyi kafurun sərinliyi kimidir. Və ta'muhu ta'məz zəncəbil. Dadı zəncəbil üstlər, həmən o bitkidir. Dadı zəncəbilin dadı kimidir. Mən yəşrəb min tilkəl eyn, la yəzmə' bə'dəha əbədən. Hər kəs ondan biraz içsə, hələ bunun suyundan danışır. Ağacın suyundan danışır. Hər kəs ondan biraz içsə, ömürlük əbədi olaraq heç vaxt susamaz. Qalə İsa, Allahum məskini minha. Həzrəti İsa, yalvardı Allah'a yaratıb, adam mənə deyəsə. Mən də dadım ondan, mən də neyin edeyim ondan? Qalə haramun ya İsa, ələl bəşər, ən yəşrəbu minha. Dedi İsa, bəşərə bu haramdır ondan. Yərhəməkumullah. Ondan istifadə edin. Hətta yaşlıqə zav-ı kəlləri, ta ki, Həzrəti Muhammed sallallahu aleyhi və səlləm Muhammed sallallahu aleyhi və səlləm O içənə qədər ondan qeyrilərin içməyi haramdır. Ta ki, o içəcə, ondan Həzrəti Zəhranın nütfəsi formalaşacaq, ondan sonra məhlukatı icazə verəcək ona içək. Ağılları pərişan edəm, babı deyəm. Bu meyvənin içində sadəcə və sadəcə Həzrət Fatimə Zəhra sallallahu əleyhanın bədəninin, cisminin formalaşması üçün lazım olan nütfə var, sadəcə olaraq. Bilmirəm, çatdıra biləcəm bu son mətləblər, ən vacib mətləblər, bilmirəm, çatdıra biləcəm nə? Peyğəmbər gör nədir? Bu barədə hədis demədirəm, çoxdur. Həsəl deydu bi əhli səmai rabiə summən iltəfəddu ən yəmini Fəizə ənəbi İbrahim. Gəldim birinci təbəqəni keçdim, ikinci təbəqəni keçdim, miracda. Subhanəlləri əsrabi həbdihi leylən minəl məcidil haram ləl məcidil əqsa. Allah təbarəkə və teala özünü təbəq edir ki, başlı münəzzəh dua Allah ki, öz bəndəsin gecə ilə məcidil haramdan apardı məcidil əqsaya. Təbəq edir, böyük görmüşəm, miraca aparmışam. Biri keçdim, ikini keçdim, üçü keçdim, dördə çatanda Hədisin qısasını yazmışam, Həsən Leytu. Hədisin uzunu bu cürdür ki, Cəbrail əleyhissalatü vəsəlam, azan deyir, Mikail əleyhissalatü vəsəlam, iqamədir, Peyğəmbər keçir bunların qabağında, namaz yanır. Həsən Leytu və əhli səmaən rabiə, dördüncü təbəqədə namaz qıldım, sonra ilk təbəq və əyyəmini, sonra sağ tərəfə bir baxdım, meylələdim mi, yönləndim, fəizə ənəbi İbrahim, gördüm İbrahim Peyğəmbər, dördüncü təbəqədə, sıranın sağında iqtida edir mənə. İbrahim Peyğəmbər mənə iqtidar edir. Məqləb budur ya, İbrahim cismən, bədənən və ruhan
Semanın dördüncü təbəqəsində qərar tutub. Maşallah. Həm bədəni, həm də ruhu dördüncü təbəqədə qərar tutub. Bəs görəsən, xanım Fatimənin cisminin nütfəsinin, cismi yox ha, cisminin nütfəsinin olduğu meyvə necənci təbəqədə qərar tutub? İbrahim Peyğəmbər, Xəlilullah, imamət məqamı yetişmiş bir şəxs, bir zat dördədir. Bəs Həzrəti Zəhra sallallahu əleyhi və səlləm cisminin bədəninin təşkil elədiyi nütfə necədədir? Hədisə bax. Sümməyin nisirtu ilə səmai xamizə. Oradan keçdim 5-ci səmaya, 5-ci təbəqəyə. Və minha əs-sadisə. Oradan keçdim 6-cı təbəqəyə, qalxdım yuxarı. Fələmmasirtul hucu. Hucuma ki çatdım, hicablara ki çatdım. Hicablara ki daxil olmaqda Həzrəti Cəbrail dayı oyanə gedə bilmir. Amma hicaba çatanda. Ədxələni Cəbrail biyədi, Cəbrail əlimdən tutdu. Və ədxələni əl-cənnət, daxil elədi mən cənnətə. 6-cı təbəqədən keçdim cənnətə, fə İsa ənə bişəcələdi. Gəldim, çatdım Tuba ağacına. O boyda Həzrəti İbrahim əleyhissalatu vəssalam ruhən və cismən səmanın 4-cü qatında təbəqəsində qərar tutur. Amma Həzrəti Fatimə Zəhra nəinki cismi, nəinki ruhu, nəinki nuru, heç bunlardan danışasıdır. Cisminin nütfəsi olan ağac, meyvə qərar tutur cənnətdə 6-cı təbəqədə. 6-cı təbəqədə qərar tutur. Haradadır xanım Fatimə Zəhra? Salamullah əleyha. Nə əzəmətli bir xanımdır. Nə şövkəti, cəlalı var Allah yanında. Nə qədər böyük məqamı var. Mərifətsizlik eləsə birdən insan, məlumatsız olsa birdən insan düşər tənəzzül edir aşağı təbəqələrə, belə şeyləri də xurafat hesab edir. Amma insanın dəyəri bundadır ki, diyamətül əql, diyamətül insan hələ insanın üstünlüyü onun ağlındadır. Gərək ağlın artırsın, mərifəti yüksətsin və bu ətəbat-ı adiyyatı olduğu kimi tanısın. Olduğu kimi yəni necə? Olduğu kimi tanıya bilmərik. Bilə bilməli kimdilər, dərk edə bilməli. Amma həmən o şüa ki qara saçır, ondan xəbərdar olaq. Onu heç olmasa görək, o şüanı görək. Cənnət əhli, oturublar cənnətdə, görürlər bir nur saçdı, bütün cənnəti bürüdü. Hər yeri nur bürüdü. Deyirlər, ilahi, sən demişdin ki, cənnətdə nə günəş olacaq, nə də soyuq olacaq. Günəş haradan çıxdı. Demişdim, günəş olmayacaq cənnətdə. Günəş haradan çıxdı. Xudavəndin ucaq vəhiyyə edir olaraq, deyər, günəş göz. Əlinə Fatimə oturublar cənnətdə Rizvanın bir küncündə. Danışırlar, gülürlər. Onların dodaqlarının arasından çıxan nurdur bütün cənnəti. Salavat zikr elə. Allahumma salli ala Muhammed. Ali Muhammed. Bu işlərə də bildiyi şeyləri yada salıb sözü bitirdim. Bildiyi şeylərdən biri budur. Xanım Fatimə Zəhra sallallahu əleyha. Bu əzəmətdə bir şəxs, bu dərk olunmaz bir vücud, əgər qərar olsa bir nəfərlə evlənsin, gəlib tay olsun. Tay. Adam elə kimdən gəldi evlənməz ha. Taylı tayı tapar deyirlər, gərək bunlara diqqət olmasın. Gərək bunlara diqqət olmasın. Allah da Quranın bu tövsiyəsini verir, kim kimlə evlənsin. İndi bu əzəmətli bir şəxslə bir nəfər evlənsin, evlənsin, gərək tayı olsun. Yəni yoldan keçənlə bu xanım evlənə bilər. Birinci gəldi, Allah işini dalıyacaq. İkinci gəldi, yer işini dalıyacaq. Allah ilə nə söz? Kimlər, kimlər gəldilər, yer işlər Peyğəmbərlə. Ondan sonra hələ bir utanmaz-tanmaz qeydilər, dedilər ki, bizdən artıqına verəcəksin. Allah ilə nə söz? Həzrəti Peyğəmbər Əkrəm sallallahu əleyhi və səlləm çıxdı barə dedi, cəmaat, siz başa düşmürsünüz ki, ya Fatimə Zəhra sallallahu əleyhə anın ixtiyarı məndədir. Elə bilirsiniz, mən özüm verirəm bu qızlərə. Siz elə başa düşürsünüz, mənim əlimdədir, icazəsi mənimdir. Allah buyurur, Allah icazə verir, mən bunu sizə təzvic edeyim. Elə ki, əmirəm o,
Hani İbn Əbi Talib əleyhissalatu vesselam geldi eğitiminə, Allah təbarək və təala dedi, böyle bunun için yaratmışam da. Bunlar birbirine həmtaydılar. Geldi, necə rəvayət var, gəziyyələr də gözəldir, qəşəng, nə qəşəng gəziyyəsidir. Kimdilər bunlar? Her addımlarını bizim xeyrimiz üçün atırlar. Attıkları her attığını bizim xeyrimiz Şəbin kəsdirək, mehriyə təyin olunmalı. Mehriyəsində də bizi salır Fatımız arasında. Nə istəyirsən mehriyə, nədir mehriyə? Necə dərə mehriyəsi var xanım Fatımız arasında? Biri də budur ki, şiyələrin şəfatını verəcəksən ilahimələ. Mehriyəyə də salır biz. Elhamdülillah. Əli aleyhissalatu vesselam mehriyə deyir, peyğəmbər də mehriyə razı edir. Sən işə bax, peyğəmbər də mehriyə razı edir. Deyir, yer kürəsini saldın Fatımənin mehriyəsinə. İndi xatı Fatımə-i Zəhra, yer kürəsi xanı Fatımə-i Zəhra mehriyəsidir. Gerəmi yerin yəsi olsun ki, bu mehriyəni versin onu. Yerin yəsi kimdir? Əmir. Yerin yəsi Əbu Turab. Əmirul müminin Əli ibn Əbi Talib yerində yəsi budur. Gerəmi mehriyəni axı bu versin. Ondan qeyd edir ki, mehri, bu yer sənin mehri yöndür Fatımə. Yəsi də Əlidir. Hər kəs bu yerin üstündə Əliyə qarışıb bir dənə qəzəb. Attım atsa, attığı haramdır. Allah ləhəti. Attığı attım haramdır. Yer Əlidir, nə mən? Yerə müminin qalıdır. Salır Fatımə Zəhralı mehriyiz. Gəlirlər otururlar indi. Peyğəmbər bunlar ərdim oxumaqdır. Bir yanda Həzrəti Zəhra sələməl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 ə
الحمد لله الذي إبراه بنعمته راضي راضي عند الله إخلاصا لمحتاجته وأشتد حزدت بيغمبر أقدم دعاصن كأبرج دعاصن آيران أخما باشيان إلى كي جلدي يتشتت سن كأن كحت سوزن دسن Zəbrail nazil oldu, dedi, ya Resulallah, deyən, Allah deyir bilinci, mən oxuyacaqam, sonra sən oxuyarsan. Salavat zikr elə, Allahumma salli alə Muhammed, ali Muhammed. Allah qurub göydə, elhamdülillah, elhamdülillah. Göydə, həyyə, nasıl xudavəndim cavab, Zəbrailə girsən, o Həzrəti Zəhranın vəkili. Mikail edirsən onun əlinin vəkili, mən də aqid, mən də əbd oluyacaq. Allah təbarək və təala bizi bu asidandan uzağa salmasın. Amin. İtimas. Kimlərimiz var bizim, görkümlərimiz var bizim. La ilahe illallah. İlahi, bu günün gecənin hörməti xatirinə hər kimin nə hacəbə yerinə yetir. Amin. Hər kəsin hər nə müşkülü var həll elə. Amin. İlahi, cəminlə günahlarımızı bağışlar. Amin. İlahi, xəstələr tərəfindən iltiması dualar var. Mənim nəzərimdə neçə dənə xəstə var. İlahi, övladlar var, balaca balalar var, xəstələr var. İlahi, hüzzarı niyyəti dənəndə xəstələr var. Hamısı ilahi, şəfayə acil inayət. Amin. Amin. İlahi, övladı olmayanlar var, iltiması dualar edirlər. Övlad arasındadırlar. Hidayət olmayan. Tək qoyma. İlahi, övlad inayət elə. Amin. İmanı zəmanı səramət elə. Amin. İlahi, sənin qəlbini şad elə. Amin. Gözləyənlərindən, dostlarından, yarı ənsarından qərar ver. Amin. İlahi, həqiqətən iş görənlərdən, imam zaman üçün çalışanlardan, imam zaman üçün hərəkət edənlərdən, gözünü sevindirənlərdən, ürəyi şad edənlərdən bizi qərar ver. Amin. Bismillahirrahmanirrahim. Allahumma kun li velikel mutekkilin hasan. Salavatuka alayhi ve ala habaih. في هذه ساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا معنا حتى تسكنه أرضك طوعا وتمتعهم فيها سعيدا برحمتك يا أرحم الراحمين الله